Ağdaşda yol polisi əməkdaşları akşam saatlarında sürücülərə qarşı reyd keçiriblər. Saxlanan sürücülərin sənədləri yoxlanılıb. Məlum olub ki, bəziləri sürücülük vəsiqəsi olmadan nəqliyyat vasitəsi idarə edirlər. Maşının sənədləri var, yaxşı özümə ait sənədim yoxdur, xeyr. Maşın sürmə sənədim yoxdur. Qaranlıq havadan istifadə edən bəzi şəxslər özlərini saxlanan avtomobillərin sürücüsü olduğunu gizlətməyə çalışıblar. Yox, sürücü mən deyiləm, sürücü orada telefonla danışır. Kimlə danışır? Qabaqda sürücü. Reyd zamanı yol polisinin saxlama işarəsinə tabi olmayan, təhlükəsizlik kəmərinə istifadə etməyən, sərxoş halda avtonəqliyyat vasitəsini idarə edən, ötmə əməliyyatını düzgün yerinə yetirməyənlərə rast gəlinib. Tərəfimizdən bir 50 nəqliyyat vasitəsi saxlanılıb. Bunlardan 2 sürücü sərxoş halda idarə etdiyi üçün 10 nəqliyyat vasitəsi duracağa yerləşdirib, sürücülük vəsiqəsi olmadığı üçün 10-12 sürücüyə isə tərəfimizdən qarşı hərəkət zolağına çıxmaqla ötmə əməliyyatı apardığı üçün inzibati protokollar tərtib olunub. Reydlərin qarşıdakı həftələrin şənbə və bazar günlərində də keçirilməsi planlaşdırılır. Nərmin İbrahimova, Rəhman Əsədov, Samir Cəbiyev, Ağdaş. İmişli rayon polis şöbəsi dövlət yol polisi bölməsinin əməkdaşları da sürücülərə qarşı reyd keçiriblər. Reyd zamanı əsasən yol hərəkəti maşın nişanlarının tələblərinə məhəl qoymayan sürücülər saxlanılıb. Bundan başqa küstar üsulla hazırlanmış pərdələrdən istifadə edən avtomobilə əlavə avadanlıqlar quraşdıraraq konstruksiya dəyişikliyi edən avtomobili sürücülük hüququ olmadan idarə edən sürücülər də aşkarlanıb. Bəzi nəqliyyat vasitələri cərimə meydançasına aparılıb. Qayda pozan sürücülər barəsində inzibati xətalar məcəlləsinə uyğun protokollar tərtib edilib. Gecə saatlarında Tovuz səmasını bürüyən alov sakinləri qorxuya salıb. Rayonun bir çox yerlərindən görünən güclü yanğın hazırda fəaliyyət göstərməyən Tovuz qida məhsulları məhdud məsuliyyətli cəmiyyəti.